Adamlar var ki bu dünyaya bahar kimi gəlirlər. Kimlərin isə ömründə çiçək açdırır, kimlərin isə ömrünü ətirə qərq edir və xoş bir nəğmə kimi uzaqlaşıb gedir. Ömrünü bahar kimi yaşayan bir sənətkarı anırıq. Biri var idi. Heç bir fəxri titul almadan köçən nəğmələri bu gün də ürəyimizin başına medal kimi sancılan Hüseyin Ağa Hadiyev. Hüseyin Ağa Hadiyev 1946-cı ildə Bakıda doğulub. Anası Törə xanım Cəfər Cabbarlının əmisi qızı olub. O körpü olanda anası vəfat edir. Hüseyin Ağaya bacısı baxır. Pionerlər evində Qarmon dərəyinə gedən sənətçinin ali musiqi təhsili olmayıb. Ancaq sonradan İncəsənət Universitetinə daxil olub. 1972-ci ildə o Svet adlı xanımla bir-birlərini sevib və ailə qurublar. Elə həmin ildə Hüseyin Ağa Universiteti fərqlənmə diplomu ilə başa vurub hərbi xidmətə yollanıb. Xidmətdən geri qayıdanda onun Ceyhun adlı oğlu dünyaya gəlib. O, elə 70-ci illərin əvvəllərindən başlayaraq Gülarə Əliyevanın dəvəti ilə Dan Ulduzu ansamblında solist kimi fəaliyyətə başlayıb. Ömrünün sonuna kimi bu ansamblın solisti olub. Mənim dünyam, gecələr bulaqbaşı, Nərgizim, bir xumar baxışla, Unuda bilmirəm mahnıları ilə böyük məşhurluq qazanır. Sakit axıb gecələr Bulaq nələr danışır Elə bil ki nallar Əfsanələr danışır Dövlət televiziyasında çəkilişlərin birində Az TV-nin həmin dövr üçün məşhur diktorlarından olan Gülya Seyidbəyliyə aşiq olur. Həyat yoldaşı ilə rəsmi nikahda olan ailəsini və evini tərk edib Gülya Seyidbəyli ilə vətəndaş nikahında yaşayır. Türk mahnılarının Azərbaycanda ilk ifaçısı olub, fərqli stilə malik olan müğənni tez-tez ekranlarda görünsə də zaman-zaman geyim tərzləri onu efirə çıxmasına mane yaradıb. Ondan səhnəyə kostyum geyinib çıxmasını tələb etsələr də, o çox vaxt bu tələblərə qarşı çıxıb. Sənətkar qızıl zinət əşyalarının, xüsusilə də brilliantın həvəskarı olub. Sovetski məhəlləsində böyüyən müğənni quşbaz olub. Uşaqlıqdan sevdiyi bu məşğulçilərinin yanında olan sənətçi günlərin bir günü qonşusu, qarmon ifaçısı, əməkdar artist Faiq Əlbalayevi səhər saat 6-da yuxudan oyadır ki, Bəs dur, səninlə vacib işim var. Qəfil döyülən qapıya yuxudan qalxan Faiq Hüseyin Ağanı görüb duruxur. Dostunun çaşqın baxışlarını məhəl qoymayan Hüseyin Ağa deyir, tez maşını işə sal, sür sabunçu bazarına, quşların macından öldü, gedək dən alaq. Hələ uşaq yaşlarından vərəm xəstəsi olan Hüseyin Ağa Hadiyev bunu ömür boyu hamıdan gizlədib. Yalnız, Ömrünün son günlərində xəstəxanada ona baş çəkən sənət dostları bunu həkimlərdən öyrəniblər. Könüldə körpə uzun dək bir ünvan var bu gecə. Bircə sən yoxsan əzizim, bilir aləm bu gecə. Ne üçün olmadı deyə mənə öldə. 1992-ci ilin yanvar ayında onun səhhəti pisləşir. 8-ci kilometrdəki vərəm dispanserinə köçürülür. O, həyat yoldaşının və oğlunun onu ziyarət etməsinə icazə verir. Digər xanımla da münasibəti bitən Hüseyin Ağa Hadiyev 1992-ci il yanvarın 12-sində dispanserdə dünyasını dəyişir.
Deyilənlərə görə həmin vaxt həyatında olan hər iki qadın Hüseyin Ağadan imtina edir və Hüseyin Ağa Hadıyevin meyitini dünyası dəyişəndən 2 gün sonra bacısı morqdan çıxarıb dəfn edir. Ömrünü sevgi içində ürəyincə yaşayan Hüseyin Ağa Hadıyev bəlkə də sonunun belə olacağını bilmirdi. Bəlkə də bilirdi, ancaq bu onu narahat eləmirdi. Bütün bu söhbətləri bir yana qoyanda isə ortada bizə miras qoyduğu mirvari qalır, yəni sinəsindən qopan həmin.